Mən rəssam tərlə sədimizdə. Əslən Kəlbəzərov, Səmədöyül rayon sakinliyəm. Bura da göl -göl sakin böyük qoya başa çatmışam. Əvvəllər az-az rəssamlıqla məşğul olsam da ə, tam olaraq məşğul olmurdum rəssamlıqla. Birinci dəfə müharibə ətrafında könüllü yazılsam da o ya, vaxt çağırış olmadığı üçün ə, mən də xalqım üçün çəhidlər göstərmək istədim. Bunun üçün Başladım ilk olaraq bu işə şəhidlərini seçməklə başladım. Bu işə başlayanda mən bu işin nə qədər ağır olacağını bilirdim. Bu yükü öz üzərimə götürdüm. Çünki şəhid şəkillərini seçən zaman göz yaşı tökən şəhid valideynləri, şəhid atasını, şəhid anası və atasının şəklini divarda canlandığını görən körpənin göz yaşlarını Hər bir ayın sarı bir qaldıra deyilmiş. Mən bunların hamısını beləyində bunu öz yərimə gətirdim. Çalışdığım qədər onları çəkməyə başladım. Azərbaycanın istənilən bölgəsindən, istənilən rayonundan şəhid şəhid şəkil üçün edilən müraciətləri çalışdığım qədər yerinə yetirirəm. Və bu rəsmlər başqa rəsmlərdən fərqli olaraq mən bu şəkilləri şəhid evlərində, şəhid otaqlarının divarlarında çəkirəm. Şəhid bulaqları hazırlayırlar orada abidə şəklində işləyirəm. Hələsa müharibə dövründən başladım, ta ki indiyə qədər bir çox rayonlarda çəkmişəm bu şəhid şəkillərini. 60-a yaxın, 70-ə yaxın şəhifəsləri çəkmişəm. Şəkilin biri gün yarım, iki gün ərzində başın çatır. Ona görə biraz vaxt tələb edir. Həm digər rayonlara getdiyimə görə də. Bu şəkilləri çəkdiyim zaman çox ağır bir dövəmlər olur ki, şəhid anası o onun divarda çəkildiyini, canlandığını gördüyümdə düzə bilir. Birində heç dözmədim. Yəni o bir şəkillər nisbətən biraz öz gücümü toplayıram, amma Şəhid Əmin Sadiqzadənin şəklini çəkəndə anası mən aparatla işləyirəm deyə o səslə işləmir. Beyanında artıq eşitdim ki, anası oradasa bir 40 dəqiqə yarım saat olar ki, ağlayır. Ona dözə bilmədim, əlimi saxladım. Hər adamın Ürəy sahib olduğu bir işdə deyil, güzdə deyil ki, o yükün altında o şəkilləri çəksin. O o işlə məşğul olsun. Mən az az məşğul olsam da bu asanlıqla bağlı cəhd eləmirdim ki, şəkil çəkim. Orada o insan portreti divarda yaradım. Sözsüz risk eləmirdim dostlarım var, Rəssam Qohoma var, yaxın qohumum. Onun yanında bir müddət işləmişəm. O dövrdə isə bu vacib idi. Çünki şəhid ailələrinin bir yaralı bir yeri var. Nəsə etməyə çalışdılar övladları üçün. Nəysə kişilər görməyən çalışdılar ki, o təsəlli tapsınlar. Hər bir edilə məruzəti yerinə yetirdim, çalışdım mənzil işlər olurdu da. Hamımız bilirik ki, mövcud günləri, il dövrləri hamsa bir özəl şeyin öz özəl günləri ki, o günə çatdırmaq istəyirdilər. Şəkli, rəsmi ki, gələn əzizdə o görsünlər hamısı. İnandırım sizi ki, bu işlər o qədər rahat öz yolu ilə gedirdi ki, o rayondan ora gedirdim, o rayondan ora gedirdim. Hamısı deyilən vaxta çatırdı. Bu da ilahi dən bir gələn bir qüvvədir, bir gücdür. Allahım mənə xəstəliyi o yoldur. Və mən öz rəssam həmkarlarıma buradan həm xahiş edirəm, həm tərəb el yerdim ki, öz sənətimizdə təşəmməyin yox bütün rəssamlarımız şəhid rəssamlarına daha çox üstünlüklər versinlər. Bunu çəkənlərimiz də var, sağ olsunlar. Amma bir çox daha çox şəhid ailələrində bolsalar. O adi bir şəkil kimi çəkib verdim kimi yox. Həqiqətən də o şəkillər ürək qoyub, can qoyub şəhid ailəsini bir təsəlli verəcəyini görürsə, bunu mənə yerə gəlir, heç bir rəssam laqeyd ola bilməz mən çox xahiş eləyirdim hər kəsdən ki hər biri can yandırsın şəhidlərimizi tanıtmaq üçün, şəhidlərimizi yaşatmaq üçün, onların ailəsinə bir təsəlli vermək üçün bu işə laqeyd qalsın. və məni tanıyan hər bir kəs çox gözəl bilir ki, şəhid alələrlə belə mən bu yolda heç bir zaman öz mənafeyimi düşünməmişəm. Bunu özümə borc olaraq bu işi yerinə yetirirəm və bu yolda davam edirəm. Nə qədər ki həyatdayam, nə qədər ki canımda can var, inşallah da ki çalışdığım qədər də hər zaman onların qulluğunda. Burdan şəhid valideynlərinə səbir diləyirəm, qarşılarında baş əyirəm.